bizim araştırmamız içinde en çok medya subyektlerine güzel tətbiq olan vergi rejimlerinden biridir. Ve düşünürüm ki, Azerbaycan az ölkəlerden biri olacak ki, bütövlükdə bütün vergi növləri media subyektleri için ləğv edir. Bu müddətlidir, çünkü bizim İqtisadi Qanun vericiliğe göre vergi güzəştləri müddətli formada kabul olunur. Ama bu 3 il ərzində olan bir müddətdir. 3 ildən sonra isə qiymətləndirmə apardığımız zaman, ehtiyac olduğu zaman buna yeniden baxıla biləcək. Beləliklə, təqdim olunmuş qanun layihəsində əsas nədən ibarətdir? Bildiyiniz kimi, media haqqında qanunda media subyektlərinə verilən tərif var. Bu, informasiyanın istehsalı və yayımı ilə, əsas fəaliyyəti istehsalı və yayımı ilə məşğul olan fiziki və hüquqi şəxslərdir. Və mövcud qanunvericiliyə görə bu fiziki və hüquqi şəxslər sahibkar subyektləri kimi gəlir, mənfəət və əlavə dəyər vergisinə cəlb olunurlar. Amma təklif olunan qanun layihəsi isə indidən sonra media subyektlərinin yalnız audiovizual media subyektləri istisna olmaqla audiovizual media subyektləri televiziya və radio yayımları ilə məşğul olan hüquqi və fiziki şəxsləri nəzərdə tutur. Qalan bütün media subyektləri Azərbaycanda 3 il müddətinə əldə etdiyi gəlirlərdən, eyni zamanda mənfəətdən və əlavə dəyər vergisindən azad olunur. Xatırladım ki, ilk dəfə olaraq Azərbaycanda media subyektlərinin vergidən azad olunması gəlirlərinə reklam fəaliyyətindən əldə etdiyi gəlirlər də əhatə olunur. Çünki hətta bizim daha öncə də çap mediasında qəbul etdiyimiz qanun layihəsində də xatırlayırsınızsa, ƏDV-dən azad olduğu zaman reklam fəaliyyətindən əldə olunan gəlirlər istisna hal kimi qanunda yazılmışdı. Amma indiki versiyada isə hətta reklamdan əldə edilən gəlirlər də daxil olmaqla bütövlükdə gəlir, mənfəət və əlavə dəyər vergisinin azad olunması planlaşdırılır.